Salam, hər vaxtınız xeyir, hörmətli kanal 13 izləyiciləri. Bugün mən Vəfə Fərəciva sizi müzakirə saatında salamlayıram. Qonağımız Milli Hüquq Evinin direktoru, tanımış hüquqşünas Nicat Gözəlovdur. Nicat bəy, xoş gördük sizi. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün. Məlumdur ki, iyunun 21-dən karantin rejimi sərtləşdirilib. Yəni, bu dönəmdə daha da problemlər özünü qabarıq büruzə verir. Söhbətimizi isə fevral ayından yaradılmış, Nazirə Kabinetinin nəzdində yaradılmış operativ qərargahın fəaliyyəti ilə bağlı olacaq. İstərdim ki, operativ qərargahın fəaliyyətini bir hüquqşünas olaraq qiymətləndirərsiniz. Qənaət bəxşdimi, özünü doğrultdumu? Bununla bağlı. Təşəkkür edirəm dəvətinizə görə və izləyicilərimizi də salamlayıram. Əlbəttə ki, biz əvvəlki çıxışlarımızda, verdiyimiz müsahibələrimizdə də biz ümumiyyətlə epidemiyanın, pandemiya ilə bağlı izahları vermişik və hüquqi yanaşmanı da orada vermişik. Məsələ burasındadır ki, fevral ayında operativ qərargahın yaradılması bu bir zərurət idi. Yəni, bütün dövlətlər bunu tətbiq ediblər, bu tək Azərbaycana aid deyil. Çünki əgər bir virus artıq daşıyıcılıq qabiliyyətinə malikdirsə və digər regionlara keçə bilirsə və artıq lokal onun qarşısını saxlayıb qarşısını almaq mümkün deyilsə, əlbəttə ki, bir qərargah olmalıdır. Bütün məlumatlar həmin qərargaha yığılmalıdır. Orada bunun üzərində iş görülməlidir. Lazım olan tapşırıqlar, göstərişlər verilməlidir. Və lazım olanda da bununla bağlı hətta baş nazirin vasitəsi ilə Prezidentə və Milli Məclisə də müəyyən müraciətlər edilməlidir. Yəni, bu qayda budur. Amma biz indiki halda görürük ki, elə operativ qərargah sadəcə, belə deyək, məruzə xarakteri ilə bu işi görsələrsə də belə, istənilən halda müəyyən hissələrdə planları vardır, o planlar artıq bitib, bundan sonraki dövrə yeni təsdiq edilmiş bir plan yoxdur. Görməmişik. Üzr istəyirəm, sözü kəsirəm. Biraz daha ətraflı həmin o planlar haqqında danışa bilərsiniz. Deyəcəm, deməli, burada nədən gəlir söhbət? Bilirsiniz ki, Azərbaycan Respublikası Prezidentinin sərəncamı oldu. 19 Mart 2020-ci il tarixdə 1950 nömrəli sərəncamı oldu. Və sərəncamda nədən gəlirdi? Deməli, bu bir, Azərbaycan Respublikasında makro iqtisadi sabitliyin təmin olunması ilə bağlı idi və məşğul məsələləri və sahibkarlı subyektlərindən mənfi təsirlərin azadılması ilə bağlı idi. Və bilirsiniz ki, Prezidentin o qəbul etdiyi, verdiyi sərəncamla da bağlı Nazirlər Kabineti bir tədbirlər planı hazırlamışdı. Tədbirlər planı Nazirlər Kabinetinin saytında yerləşdirilib, biz onun hamısını götürmüşük, orada analizlər etmişik və hansı formada bu tədbirlər həyata keçirilməli idi. İndiki halda, bax, bu axırıncı sərt karantin rejimi ki, yenə də tətbiq olundu. Belə deyək ki, artıq iyun ayının 30-una Nazirlər Kabinetinin tədbirlər planında göstərilən müddialar vaxtını bitirib. Burada həm əhalinin məşğulluğunun təmin edilməsi, sahibkarlara vurulan ziyanın ödənməsi, makroiqtisadi sabitliyin təmin edilməsi, belə deyək, məşğulluğun təmin edilməsi, insanlara göstərilən o bir dəfəlik yardımların aqibəti, onun hamısı var idi, amma sadəcə yazılırdı ki, iki hamı deyirdi, iki aylıq, iki aylıq. İki aylıq ondan gedir də söhbət. Yaxşı, bu bir dəfə hələ verilib, ikinci dəfə hələ bunun verilməsi ilə bağlı bir ortalıqda bir göstərici yox idi və nəhayətdə dünən bununla bağlı izahat veriblər ki, yenə bu təmin olunacaq. Amma bu dəfə bir maraqlı bir dənə dedilər ki, bu sərt karantin rejimi tətbiq edilən rayonlara veriləcək. Və sonradan da Əmək Əhəlinin Sosial Müdafiəsi Nazirliyinin də rəsmiləri bəyanat verdilər ki, bu sadəcə qeydiyyatla verilməyəcək. Kim ki müraciət edəndə faktiki yaşadığı yeri göstəribsə, həmin yer oradırsa, ora veriləcək. Bilirsiniz nədir? Yəni, vermək istəmirəm. Çalışacam ki, verməyim. Yəni, verməmək üçün bir bəhanə. Hökmən bir bəhanə tapacam ki, verməyim. Əvvəllər bəhanə var idi axı. Birinə deyirdilər, sənin iki ərim var. Bəli, evim var. Birinə deyirdilər ki, sənin iki arvadın var. Birinə deyirdilər ki,
sənin ərin barədə doğru məlumat verməmsən. Məsələn, kişi ölüb, deyirlər, yox, o sənin üçün ölüb, o bizim üçün sağdır. Yox, biz sənə verir. Sənin maşının var. Yəni, maşının varsa, biz sənə bunu verməyəcəyik. Yəni, subay adama evlisən deyəcək. Sənin şoranda torpağın var. Halbuki ki, heç nə bitmir və artıq orada bu tətbiq olunan rejimdən sonra heç kim öz malını da sata bilmir normalda. Yəni, bunların hamısı o qədər bir-birinə ziddiyyət təşkil edir. Qəbul edən qərarların içərisində o qədər narahatçılıqlar var, hüquq tərəfdən boşluqlar var. Bu, o cümlədən sərt karantin rejimində əhalinin evinə qapadılması, o cümlədən əhalinin zənglərlə evdən çıxıb-çıxmaması məsələsi, işə gedib-gəlməməsi məsələsi. Yəni, bunların hamısı əvvəlcədən bu işin içində bu iş sənədləri hazırlamaq, yalandan məruzə xətrinə hazırlamaq və bir böyük də bir tərifçilər dəstəsini tapıb özünü təriflətdirməyə yönəlməli deyildi. Bu, konkret bu problemin həllinə yönələn bir tədbir olmalı idi və bunun içində həqiqətən də həm hüquq sahəsini təmsil edənlər, həm tibb sahəsini, həm iqtisadiyyat sahəsini təmsil edənlər, sosiologiya, psixologiya, psixologlarımız o adamlar ki, hələ də insanlarımızın onlara bir balaca etimadı, inamı var. Bir də var ki, saxta yolla, təyinatla deputatdır, ekspertdir, çıxıb hələ cəmatı danlayır. Əlbəttə ki, sənin danlağını əhali tam başqa formada qəbul edir. Çünki sənə etibar yoxdur. Sən gəlmirsən, saxta yolla deputat olmuşsan, çıxmırsan cəmatı ağıl öyrədirsən. Hələ bəziləri çıxıblar, danlayırlar və başa düşmürlər ki, biz bugün vacib olan Azərbaycanda vətəndaşımızın salamatlığını təmin etməyimizdir. Salamatlığı təmin ediriksə və hər gün deyiriksə, bəzi hallarda hətta bəziləri bar-bar bağırırlarsa ki, heç bir problem yoxdur, nə lazım edəcəyik, onda verilən sərəncamların icra edin də. Sərəncamın əsasında qərar verib tədbirlər planı quruyabızmısınız, həyata keçirin də. Yox, həyata keçirmirlər. O zaman niyə yazılmış? Niyə yazırdınız? Niyə vətəndaşı qıcıqlandırırsınız? Bizə zəng vurub soruşurlar, deyirik, bəli, Nazirlər Kabinetinin filan qərarında bu göstərilib. Bizə zəng vurub deyirlər ki, məşğul şəxs kimdir? Deyirik ki, bəli, məşğul haqqında qanunda filan maddə bu göstərilib. Vətəndaşa izah veririk. O cümlədən də elə harada çıxış ediriksə də, harada da müsahibə veririksə də, saytlarda da biz bunu izah edirik. Bunu icra etməyəcəkdinizsə, əvvəldən deyərdiniz ki, biz bunu bu formada icra etmək istəmirik. Ya da bacarmırıq, yəni ən azından... Qanunda dəyişiklik edərdiniz. Maşallah, sözə baxımlı bir milli məclis var. Nə göndərsəz, iki dəqiqənin içərisində notarius kimi təsdiq edib sizə verəcəklər də. Bunu göndərin, yazın, verin. Elə formada. Bunu vətəndaşlara da biz izah edəndə deyək ki, bilirsiniz, qanun birbaşa bunu müəyyən edir. Ona görə hüquqşünaslar da qanuna ən çox hörmət edən və qanundan daha çox qorxanlardır. Ona da izah verirlər. Çünki bilir yaxı bu qanunda nə yazılıb. Biz də izah veririk ki, buna görə bu olmaz. İndi mən nədən danışım? Məsələn, deyirsiniz ki, bu operativ qərargah bu işi görür. İndi gəlin, ikinci məsələ var axı. Operativ qərargahda oturan bir var vəzifəli şəxslər. Bir də var ki, onlar üçün rəy hazırlayan, işin geçişatına təsir edə biləcək tövsiyələr verən ekspertlər var. Və bu ekspert qrupu yaradılıb axı. Bu ekspert qrupunun içərisində indiyə qədər bir-iki nəfərdən başqa kimisə görən olub Azərbaycanda. Kimdir ekspertlər? Bu ekspertlər nə qədər etimadlı adamlardır? Bunlar nə qədər profesional peşəkardırlar? Nəyə əsasən onlar o çıxışları edir? Niyə o ekspertdir? Bəlkə gedib elə oturub orada kimlərinsə hansısa bir gizli siyasətini hətə keçirmək üçün oturub orada. Yəni, kimisi könlünü xoş eləmək üçün. Bilirsiniz, belə maraqlı bir situasiya yaranıb. Mən şəxsən Nicat Gözəlov olaraq dəqiq bilirəm ki, bu öldürücü virus var, öldürür, heç aman da vermir. Yoluxdun, immunitetin zəifdir, xroniki xəstəliyin var. O cümlədən də tutaq ki, sən diabetsən, xroniki şəkərli diabetsən. Tutaq ki, müəyyən sənin hansısa ağciyərlərlə bağlı narahatçılıqların var, qabaqlar pneumoniya xəstəliyi keçirtmirsən, müəyyən yaş dövrünə gəlib çatmırsan ki, bədən artıq lazım olan qaydada həmin o, belə deyək ki, müqaviməti göstərə bilmir.
hökmən yoluxsan, bil ki, ağır fəsadların var. Yaxşı halda salamat qalacaqsan. Amma bu sizin dediyiniz kimi bu öldürücü virusa da əhalinin arasında görün, inam azdır. İndi yox, əhalinin arasında bu virusa inamın azlığı bu virus barədə danışanlara əhalinin inanmamasından irəli gəlir. Gəldik yenə həmin məsələyə. Siz yalandan reklam, bu reklam çarxı deyil, virusla mübarizə. Reklam çarxı ilə həyata keçirilmir. Çox ciddi məsələ, sağlamlıq məsələsidir. Burada bu dövlətdə, bu respublikada kimlərinsə xoşuna gələn adamlar yox, insanların etimad etdiyi adamlar çıxıb, bu məsələ yəni, barədə danışmalıdırlar. Azərbaycanda hanı bizim infeksionistlərimiz? Bilirsiniz? İnfeksionist demişkən, hatırlayırsınız, ilk bu dalga olanda. İnfeksionist gəlməlidir, oturmalıdır, vətəndaşın sualına cavab verməlidir. O cümlədən vətəndaşın müraciət etdiyi bu şəxslər hüquqşünaslara, vəkillərə o qədər suallar verirlər. O sualların bir cəmindən bir toplum düzəltməlidir. Üstündən bir müddət keçəndən sonra təbib bir plan hazırlayıb ki, məsələn, hansı halda simptomlar orada var, hansı halda bunun qarşısı alınmalıdır, hansı xəstəliklər olanda bu daha ciddi fəsadlar törədir. İndi də evdə müalicə hətta deyilər, tətbiq olunmalıdır. Evdə müalicə, yəni deyək ki, ağır xəstədir, evdə müalicə, yəni o zaman bunun digər ehtiyaclarını kim qarşılayacaq? Deməli, əvvəl başlayanda belə idi də, kimin ki qızdırması 38-39-u keçirdi, onlardan test götürürdülər. Əvvəl belə idi. Onları müalicə aparırdılar. Sonra artıq müraciət edənləri başladılar test etməyə. Sonra kimlərsə bundan şirinlikləndilər. İndi lazımdır ki, vətəndaş ona verilmiş deyə o 190 manat. Canının qorxusundan aparsın o 190 manatın 70 manatını ya 90 manatını versin, test eləsin, görsün mən nətərəm, xəstəyəm ya xəstə deyiləm. Və sonradan da məlum olur ki, bu testi keçirdənlərin də konkret olaraq bu laboratoriyalarında maraqlı adamlar var. Bəli, hansılar yəni, ki, bu qərargahda otururlar. Bəli, yəni təbibin rəhbərinin adına dedilər, sonra Cavid Qurbanovun dedilər, rəhbərliyə yəni, aid olduğu klinikada həmin o testlər aparılır. Azərbaycanda çox nadir bir iki klinika olar ki, o məmur oliqarxın olmasın. Çox nadir ola bilər. Mən yəni, bu uzağı, da yenə inamsızlığa yəni, gətirir. Bu da gəlir mənbə. Bir iki klinika mən tanıyıram ki, o məmur oliqarxın deyil. Qalan, aydın məsələdir ki, burada sadəcə olaraq kimə bölüşdürüblər? Kim 2-3 dənə baxırsa, bəs qardaş, bütün dünya təcrübəsi var axı. Necə olur ki, o boyda cəmiyyətlərdə, məsələn, o cümlədən Koreyada, Yaponiyada, Şarqi Asiyada, Avropada, necə olur, küçələrdə kabinə qururlar. Yoldan keçən adama deyirlər ki, qardaş, bizə lazım deyil, bu sənin pulun. Bir dənə zəhmət olmasa, gəl biz səndən test götürək. Yoxsa indi vahiməni yaratmaq, dalıca da hamıda axırıncı 70 manatını, 130 manatını tez aparıb verməlidir hansısa testin həyata keçirilməsinə. Mən bununla bağlı bizim çox hörmətli Vasif İsmail doktorun da söhbətlərinə qulaq asmışam. İnternetdə bilirsiniz ki, çox gözəl məlumatlar əldə etmək olur da, o cümlədən digər dillərdə. Bəli, biz orada öyrənmişik, bunun 3 növ, 3 formada test aparma imkanları var və bilirik ki, onun hətta bir neçəsi, o ikisi tam doğru məlumatı vermir. Bəli, hətta dedilər ki, alınan testlər yanlış, məsəl üçün negatif, pozitiv olub, sonra deyirlər ki, yox, bilirsiniz, ağciyərinizdəki məsələni biz rengində görə bilmirik. Gərək kompüter, buzlu şişə, tomografiya olunmalı. Gərək kompüter tomografiyasından keçəsiz. Bəli, o zaman. Bəli. Tomografiya neçəyədir? Yəni, bu vətəndaş, 190 başa düşürəm, mən bugün, bilirsiniz, məsələnin mahiyyətini biz vətəndaşa, hər birimiz öz vətəndaşımıza bir fikir çatdırmaq istəyirəm. Bir axt dedim, yenə təkrarlayıram. Hamı bilsin ki, bu virus mövcuddur. Mən özüm bu virustan ölənləri dəfn etmişəm. Mənim çox yaxın əhatəmdə olan insanların qohumları və əqrəbələrində və çox yaxınlarında, hansıları ki, mən şəxsən tanıyıram, bu çox ağır fəsadla və narahat edici keçir. Mən ailə tanıyıram ki, ailənin iki üzvü xəstəxanadadır,
biri dəfn olunub, ikisi də bilinmir nə olacaq. Çünki artıq vəziyyət çox ciddiləşib, onlarda da. Statistikada gündən günə artıq rekord sayı gələr gəlib çatmışıb. Bu nədir də, bu məsələ nədir? Bilirsiniz, bir var insanları psixoz. İnsanlarımız çox narahatdırlar. Evdə qapanıb, bir fikir çəkir ki, çörək haradan tapacaq. İki, deyir, bu xəstəlik məni tutsa nə edəcəm? Pulum yoxdur. Bu vəziyyət, yəni belə deyək də, Azərbaycanda 10 milyon insan yaşayırsa, ən azından bunun 4 milyonu çətin gündə biri-biri ilə əlləşib, toplaşıb bir iş görə bilər. 6 milyonun o imkanı yoxdur. Və nəzərə alsaq ki, Azərbaycanda bir çökmüş səhiyyə var. Yəni, çökmüş səhiyyə. Və həmin o çökmüş səhiyyə də sözlə korrupsiyanın girdabında çökmüş bir səhiyyə var. Yəni, bir növü bir-birlərinə qarşı gedirlər. Və bu, indiki halda, yox, qarşı gedən yoxdur orada. O, təbiblə, belə deyək də, indi tibbi ərazilərin bölmə üzrə ərazi bölmələri yoxdur. Yox, yəni demək istəyirəm ki, təbib ən azından bir fəaliyyət göstərir, Səhiyyə Naziri isə ümumiyyətlə fəaliyyətsizdir. Amma yeri gələndə də... Yox, Səhiyyə Naziri fəaliyyətsizdir. Səhiyyə Nazirliyi işləyir, həkimlərimiz işləyir, ezam olunur. Bilirsiniz problem nədən qaynaqlanıb? İcbari tibbi siğorta haqqında Azərbaycan Respublikasının qanunu qəbul olundu. Onun tətbiqi ilə bağlı, bilirsiniz ki, əvvəl pilot layihələr həyata keçirildi. O cümlədən Mingəçevirdə, Ağdaşda. Və bu pilot layihələr də çox gözəl nəticələr verdi. Artıq vətəndaşımız o cümlədən də qandamar xəstəliklərindən bağlı bir fəsad yaşamırdı. Yəni, gedirdi, vaxtında müəyyənə olunurdu, check-up deyirlər. Dövlət bunu şəxsiyyət vəsiqəsini təqdim edirdi, hər şey qaydasındaydı. İndi bu, gəlib bu virus çıxıb ortalığa, bunun artıq məcburdurlar, bu müddətləri dəyişsinlər, tətbiqi müddəti. O sistem o formada davam etsəydi, bu başa düşülən idi. Amma indiki halda həmin o icbari tibbi siğortanın şərtləri tətbiq oluna bilmir. Digər tərəfdən də vətəndə artıq, belə deyək də, virusa tutulması ehtimal olunan, şübhə doğuran vətəndaşlarımızın da evdə profilaktik o ambulator müayinəsini və müalicəsini həyata keçirməyə bizim Səhiyyə Nazirliyinin axı poliklinikaları verilmişdir təbibə. İndi məcburiyyət təzədən bu yerindən bərpa olunsun ki, sahə həkimi gedib baxsın, bir, infeksionistlər gedib buna baxsınlar. Yəni, bu işlərin hamısı bir-birinə kompleks bağlı məsələlərdir, amma təəssüflər olsun ki, qəbul edilən qərarlarda bunu dövlət başçısına bu barədə fevral ayında demək olmazdı ki. İndi gəlib vəziyyət bu vəziyyətə düşəndə. Fevral ayında deyə bilməzdilər ki, bəs biz təcili evlərdə vətəndaşlarla işləməliyik. Bunu demək olardı da. İndi bilirsiniz, mövzular çoxdur. Vətəndaşın bir yandan çoxlu sol... Artıq, yəni, çabalamağa çalışırlar ki, bu vəziyyətdən necə çıxasan? Yəni, sizin dediyiniz kimi təkrardan yenə başa döndürük. Yəni... Bilirsiniz, belə cəmaatımızda maraqlı bir əhval-ruhi əmələ gəlir. Bəziləri deyirlər ki, əşi, yaşadığımı yaşamışam da, nəyimə lazımdır? Belə yaşamaqdansa elə virustan ölməyəm yaxşıdır. O deyərlər ki, virus öldürdü. Bir məsələdir. Digəri deyir ki, əşi, mən o nəyinə inanım? Bu öldürən idi, elə öldürərdi də. Bilirsiniz, bu belə maraqlı yanaşmalar var. Yenə qayıdıram hamısı nəyə? O ehtimatsızlıq mühiti ki var, inamsızlıq mühiti var və bu məsələni biz vətəndaşımızı marifləndirməyə vəzinə diktavat edirik nə isə. Həm də xofa salırıq. Yəni. Xofa salmanı dedim də, xofa salmanın siyasi... Ziddiyyətli çıxışları ilə daha da xofa salırlar. Yəni, siyasi o çıxışları bir yana, yəni yetərsizlik bir yana. Bir də, məsəl üçün, bu yaxınlarda sözü günə gətirəm, elə təbibin, məsəl üçün, mətbuat sözcüsü Facebook səhifəsindən yanılmıramsa, əhaliyə egoistiniz, məsuliyyətsizsiniz deyə belə sərt ittihamlarda çıxış elədi. Allah şəfa versin. Üstündən bir neçə müddət keçdi, anası məlumat yayıldı ki, həmin xanımın anası koronavirus, yəni, infeksiyasına bulaşıbdır. Yəni, bilirsiniz, bu elə şeydir ki, sərt danışmaqla, ya kimisə itham eləməklə, bu olan şeydir. Kimsə bundan siz demişkən, suğurtalanmayıb. Amma o çıxışlarla da daha da insanları xoflamaq, daha da insanları nədəsə itham eləmək, bu əks təsir doğrudur. Yəni, sizin dediyiniz kimi... Bu koronavirus, axı,
nə yaşa baxır, nə başa baxır, nə pula baxır, nə vəzifəyə baxır, heç nəyə baxmır. Bu koronavirus söhbət nədən gedir də? Bu günün virusu deyil ki, bu virus qrupunun bir üzvüdür də, biridir yəni. Yəni deyirəm, burada sadəcə aman vermir. Yəni bir insan 10 gün, 15 gün bunu daşıyır, sonra 3 gün içində bu gəlir bunu tutur boğazından boğur. Yəni o ağciyərin şüşə güzgü buzlu şüşə deyirlər. Yəni şüşə kimi olur, güzgü kimi olur. Diafragmalar işləmir. O təbibin, o belə deyə, həkimlərin işləridir. İndi məsələ başqa şeydədir. Ən vacib və ən önəmlisi nədir? İnsanların immun sisteminin dayanıqlı olmasıdır. Mən hüquqşünas olaraq hüquqi məsələlərlə çox şey danışacağım. Danışa da bilərik də. Amma mən bir də, həm də bir vətəndaş olaraq deyirəm ki, bundan qorunmaq lazımdır. Müəyyən bəzi, belə deyək də, yəni bizim hamımızın vərdişlərimiz olub, bir-birimizlə görüşmək və s. Bu vərdişləri bir balaca təxirə salmaq lazımdır. O görüşəndə o çox mehribancılığı, o danışanda həddən artıq məsafələr riayət olunub olunmaması. Bax, o sosial məsafə, fiziki məsafə, sosial təcrid, fiziki təcrid, bunlar hamısı bir-birinə bağlı məsələlərdir. İndi nümunəni göstərəndə biz heç kimlərin arasında kimisə yüksək mövqeyə çıxardıb, kimisə aşağı mövqeyə salmaq, kiməsə daha ciddi münasibət və daha ciddi diqqət göstərib, kiməsə diqqət göstərməmək kimi problemlər var. Evində mənə zəng vuranlar var, evində müraciət ediblər, onların dalınca gələn yoxdur. Amma başqa adamlara münasibətdə hesab edirlər ki, onlarla bağlı hətta televiziyada danışmaq lazımdır, biraz nə etmək lazımdır və s. Mən bu virusun olmasına və öldürücü olmasını bilən bir adam kimi, mən də deyirəm ki, bundan qorunmaq lazımdır, ayrı seçkiliyi də aradan qaldırmaq lazımdır. Hər bir vətəndaşa münasibət normal olmalıdır. Mən Ümumdünya Səhiyyə Təşkilatının bugün Azərbaycanda həyata keçirilən bu tədbirlərin 90% Ümumdünya Səhiyyə Təşkilatının tədbirlər planındandır. Onun arxasında nə dayanır, onu zaman göstərəcək. Bununla bağlı daha fövqal dövlətlər var, bu məsələni araşdıracaqlar, ortalığa nəsə gətirib çıxaracaqlar. Bu belə qalmayacaq bu. Amma indiki halda bizim salamatlığımız təmin olunmalıdır da. Salamatlığımızın təminatını həyata keçirən adamlar fürsətçilik etməməlidirlər. Pul mu qazansınlar, hansısa belə deyək ki, qruplara özlərini şirin göstərsinlər kimi anlayışdan kənar çıxmaq lazımdır. Yəni yox, ola bilər, tək olsunlar bacarıqlı. Amma mövcud vəziyyət onu əks etdirir. Bizim xalq kimi gözəl xalq yoxdur yəni. Bizim xalq hər zaman dövlətin çağırışına cavab verən olub. Yadınıza gəlirsə mart ayında, aprel ayında, may ayında artıq hamı bu məsələ ilə bağlı çox ciddi oturuşmuşdu. Sonra vətəndaşlara pul vermək lazımdır axı. Evdə oturmaqla nə olur da? Yəni pul vermək lazımdır. Pulu vermək olmaz. Həkimə dedilər ki, həkim, sən bir dənə bizə rəy yaz ki, yaxşıdır vəziyyət. Gəlin bu rejimi aradan qaldıraq. Sərt karantin rejimini də. Karantin rejimini aradan qaldıraq. Həkim də tez tapşırığa qulaq asdı, bir dənə yazdı ki, gəlin bu karantin rejimini yumşaldıq. Yumşaltdıq. İndi 5 qat artığında ziyan çəkəcək Azərbaycan dövlətinin büdcəsi. Ölü sayısı artıq 7. Yox, biz bilirsiniz, bütün viruslardan hamı da ölüb. Bu hər zaman mövcuddur. Gürcüstandakı vəziyyətlə eyni ölkə. Yox, biz Gürcüstanla özümüzü müqayisə ediriksə, biz Gürcüstana çatmaqdan ötürü, orada bilirsiniz, orada sadəcə o inteqrasiya anlayışı var da. İnteqrasiya, yəni orada heç kim bu məsələlərdən sui-istifadə edə bilməz. Biz pis günə qalanlarla özümüzü müqayisə etməməliyik. Biz ən yaxşı vəziyyətdə olanlarla özümüzə çatdırmalıyıq. Yox, Gürcüstandakı, bugünkü Gürcüstandakı rəqəmlər ki, yoxdur. Bilirsiniz,
Türkiye bilirsiniz de açıp her yeri. İndi bölgenin indi bir bölgeni bağlayır. Ele pandemiyada o cümleden de əhalinin salamatlığının korunması ile, yani siz bilirsiniz de sanitar epidemiya salamatlığı hakkında Azərbaycan Respublikasının kanunun mesela 25-ci maddesine esasen müvafiq hərəkətler görülə bilər, qərarlar qəbul edə bilər Mərkəzi İcra Hakimiyyəti orqanı. İndi biz deyirik ki, gəlin cəmaatı qapıyaq evə. Heç kim evdən çıxmasın. İki sutka heç kim evdən çıxmadı. Çox ağırlı problemlər baş verdi. O problemlər, o cümlədən yasamalda baş verən problemləri bugün də hesab edirəm ki, o çox gözəl düşünülmüş bir sabotaj planı idi və onun, o məsələnin həqiqətən də nə üçün idisə oldu, qarşısı da bəlkə də alınacaq. Bundan sonra bir də bu sabotajlar baş verməsin. Amma biz axı sərt karantin rejimini yenidən tətbiq edəndə, sərt karantin rejiminə görə tətbiqin əsasını, karantin rejiminin yüngülləşdirilməsini hesab edən həkimlərin rəyinə əsasən yenə oldu. Sən dünən yazırsan ki, hər şey əladır, buyur. Bugün də deyirsən, vəziyyət pisdir, təzədən sərt karantin rejimi tətbiq edir. Mən yenə fikrimdə qalıram. İnsanların evə qapadılması bu problemi həll etməyəcək. Ancaq insanları marifləndirəndə və başa salanda ki, siz sosial məsafəni, sosial təcridin anlayışlarını başa düşün, riayət edin, dövlətə kömək edin. Niyə? Çünki dövlətin bu virusla bacarma imkanı yoxdur. Bütün xəstəxanalarda bilirsiniz, qəbul edirlər vətəndaşları, orada kim nə qədər yer var. Amma bu yaxınlarda bilirsiniz ki, sosial şəbəkədə Semaşka xəstəxanasından paylaşılan bir məsələ oldu. Sonra bu atletlər evində yadınıza gəlirsə müəyyən çəkilişlər verildi. O cümlədən rayonlarda yerləşən yerdən. İndi bir insandır, gətirib 30 durublar, yedir, yerir, içir. Bilmirsən, müalicə mi gedir? Yəni, bunu necə aydınlaşdırmaq lazımdır? İndi bütün bunların hamısı bir-birinə bağlı məsələlərdir. Ona görə mən yenə deyirəm, siz bayaq vurguladınız bir məsələni. Deyirsiniz ki, laboratoriyalarda. İndi bu laboratoriyalara ehtiyac yox idi. Bunu dövlət özü təmin etməli idi və o təmin etdiyinə görə də dövlət kimdənsə bu cavabdehliyi sormalı idi. Yəni, hesab sormalı. Bəli. İndi bu məsələnin bir tərəfidir. İkinci tərəfi, biz deyirik axı, insan evdə oturmalıdır. İnsan evdə oturanda çörək yeməlidir. Ən azı. Uşaq deyir ki, mənə yemək verir. Ailələrdə nələr baş verəcəyi biz hələ bilmirik, yəni bu dövrü çıxandan sonra. Amma biz yenə də bizim Azərbaycan xalqı ən gözəl xalqdır. Yəni ailə institutu bizdə o müxtəlif lobbilərindən, o cümlədən erməni lobbisinin Azərbaycandakı nümayəndələrinin çəkdiyi zəhmətlə ki, bu Azərbaycan ailə institutunu məhv etsinlər, hələ də alınmır. Çünki Azərbaycan qadını güclüdür axı. Azərbaycan qadınını hələ də belə sındırmaq mümkündür. Ona görə ailəni qoruyurlar, onlar ocaqdırlar. İndi bugün bu ailələrdə yenə də ümid edirik ki, dağılmayacaq, amma yenə sosial problemlər və iqtisadi problemlər əlbəttə ki, ailənin içində narahatçılığa gəlib səbəb olacaq. Bu ikinci tərəfi. Üçüncü tərəfi, biz deyirik ki, işlə təmin olunma və yaxud da sənədləşmələrdə hansısa sahibkarlara dəymiş ziyanların ödənməsi. Bu tədbirlər planında göstərilib, hamısı qəşən yazılıb. İndi mən də deyirəm ki, əgər bir müəssisə işləyirdisə, vergi də ödəyirdisə, o müəssisəyə 500 manatdan artıq olmamaq şərti ilə dəymiş ziyanın güya əvəzinə nəsə həyata keçirirlər. Onu bilmirəm, bu ödəmə formatında onu demək olarmı ya yox. Amma 300 manata, 500 manata müəssisə saxlamaq olmaz ki. Yəni, ya buna şərait yaratmalısan, işləməlidir. İndi belə deyək, tikinti sahəsində bilirsiniz işlər gedir də, davam edir, elə deyil.
Maska var, taxır ağzına, təhlükəsizliyi ilə bağlı xəbərdarlıq edilir, işi təmin edilir, ərzaq dükanları işləməlidir. Biz təbii, məsələn, o vaxt elə söz öz səhifəmdən də, digər yoldaşlarımla birlikdə də biz müəyyən məsələlərimə təklifləri göndərmişik. Deyirik ki, müəssisə işləməlidir. Vacib olan bu virus əgər hava damcı yolu ilə keçirsə, qardaş, hava damcı yolunu tərəflərin arasında bağla, qoy geçsin işini işləsində. Yadıza gəlir, əlcə ilə bağlı nə burada bir problemlər yaratmışdılar. Bu dünya... Dünyanın ən böyük alimləri deyirlər ki, bu əlcək 12 saat özünə yapışan virusu saxlayır. Amma bu dəri 6 dəqiqəyə istənilən virusu öldürür. Fikir verirsiniz. Bax, bunu səhifəmdə bununla bağlı paylaşım eləmişəm. Bunun içindəki maye ilə bağlı. Şükür Allaha ki, şükür Allaha. Bizim hələ nəslimizdə bir nəfər xəstələnməyib. Müayənə tərkibində yazmışam orada və bunu mən öz başına yazmamışam. Yəni, bunu bizdə indi biologdurlar, bilirlər hər şeyi. Bunun içində spirtdir, 3%-lik perikistdir, limon yağıdır, gliserin yağıdır, kim istəsə koloniyadır, atikolondur, öz ürəyinə istəyən formada vurur. Onun proporsiyaları var. Mənim səhifəmdən, ya Milli Hüquqevin səhifəsindən baxıb onu tapa bilərlər. Bundan istifadə edin də. Bu, məsələn, belə deyək də, mən axırıncı dəfə 8 manatlıq almışam. Bir ay rahat doldururuq bunu qəşən. Lazım olan formada da belə istifadə edirik. Hətta belə çəkirik burnumuza. Ki, geçsin orada burun yatağında öz işini görsün. Bunu etmək lazımdır. Utanmaq lazım deyil də. Mən niyə utanmıram? Bunu işə gedəndə də əlimdə var bundan, işdə də var bundan, evdə də var bundan. Bunu nəyini utanmalıyıq ki? Bəli, maskadır, taxmaq lazımdır, əlbəttə ki. Bizdə maskanı taxırlar, qorun, altına, gəh qola, gəh nə? Yox, qorunmaq lazımdır və qorumaq lazımdır. Axı, biz bugün də, mən bugün, hətta bugünkü öz tanıdığım və çox əziz bildiyim insanların ailəsində baş verən faciədən danışıram. Yəni ki, bu var axı. Yəni, insan biri qalıb xəstəxanada öz atasının dəfninə gedə bilmədi. Çünki ata yaşlıdır, dözmədi, o xəstəliyi ona apardı. Özünü də öldürür ki, mən bunu gətmişəm evə. Və bilir ki, o gətirib bunu evə. Bütün problemlərin də hamısı nədən qaynaqlanır? Yenə də bizim vətəndaşımızın etimadsızlığından. Bax, yenə də indi söhbətimiz deyə çox maraqlı davam edir, amma vaxt baxımından artıq vaxtımızı sona çatırıq. Sadəcə son olaraq nə istəyirdim sizdən eşitmək? Cəlbək, yəni bu etimadsızlığı aradan qaldırmaq üçün sizin də bayaqları vurguladığınız kimi, çünki söhbətimizə başlamamızdan əvvəl biz dedik ki, operativ qərargahın yaradılması ilə bağlı, yəni verilən sərəncam fevralda. Onun davamı olaraq da deyilmişdi ki, sahə mütəxəssislərinin, ekspertlərindən ibarət bir monitoring qrupu yaradılacaq. Yəni monitoring qrupu da ölkədə həmin bu virusun, infeksiyanın yayılması ilə bağlı, ölkədəki sanitar-epidemioloji vəziyyətlə bağlı bir dəyərləndirmə aparılacaq. Yəni, indiyə kimin operativ, siz də çox gözəl qeyd edirsiniz ki, operativ qərargahın briefinglərində bu monitorinqlə bağlı yəni, bir fikir səslənməyibdir. Bu bir. İkincisi də, yəni sizin, bax, siz hüquqşünasınız, digər dediyiniz kimi ölkədə çox savadlı, peşəkar, əsas da xalqın etimad eləyəcəyi, sözünə qulaq verəcəyi insanlarımız var. Bax, bunlarla bağlı bir ictimai nəzarət, bir həmin o vəziyyəti dəyərləndirib, əhaliyə inanacağı sözləri, yəni sadəcə xoş, qulağa xoş gəlməsi yox, yəni gözəl sözlər yox, həqiqətən real vəziyyəti deyib, bəs qorunmaq lazımdır, riayət eləmək lazımdır. Bunlar demək üçün nə kimi təklif, nə kimi işlər görə bilərsiniz? Deməli, belə deyək də, bu dəqiqə vəziyyətimiz nədir? Bilirsiniz, bir var ziyalı, bir də var ziyanlı. İndi ziyanlı vəziyyətdəyik biz. Bir var gününü yola verən ziyalı, bir də var ki, xalqını, cəmiyyətini düşünən ziyalı. Bizim xalqın cəmiyyəti düşünən ziyalımızın sayı azalıb. Ziyalı olmayan yerdə etimadsızlıq mühiti böyük olar. Ziyalı adını da saxlamaqdan ötürü sən gərək çox məhrumiyyətlərə razılaşasan və qatlanasan. Bir qarına görə ziyalılığı əlindən verənləri mən gördüm. Əşi, nə inirəm, yəni, belə bir adda. Monitoringlə bağlı
5 nəfər hüquqşünas biz müraciət etdik həmin o qərargaha ki, bizə sənədlərə buraxın. Gələk sənədlərlə tanış olaq. Görək siz hardan bu məlumatı toplayıb verirsiniz? Əgər laboratoriyalarda problem yaşandısa, hə? Artıq yaşanır görürsünüz də. Müəyyən əhalinin maarifləndirilməsində problem yaşanırsa, özünüzün səriştəsizliyinizi vətəndaşın boynuna yıxırsınızsa, vətəndaşı məsuliyyətsiz adlandırıb. Vətəndaşı məsuliyyətsiz adlandırırsınız və sonradan da başa düşürsünüz ki, sən demə bu qrip elə məsuliyyətliyə də ilişirmiş dırnaq arasında, o cümlədən məsuliyyətsizlər hökmən gəlib çatacaq. Psixoloqları önə buraxmaq əvəzinə, ki, insanlarımızla işləsinlər. Bu xoftan, qorxudan. Televiziyada bunlarla bağlı bir yer ayırsınlar. Psixoloq söhbəti ayrı söhbətdir. Yox, biz hələ də o bəzi efirlər var, şov efirləri buraxmışıq ortalığa. O və insanların çoxunun nifrət etdiyi adamlar da çıxıb cəmaata ağıl öyrədir. Ağıl öyrətmək lazım deyil. Öz nümunədən göstər. Mən öz nümunəmdə göstərirəm ki, mən bunu qoruyuram. Və məni tanıyan hər kəs bilir ki, mən onlardan da xahiş edirəm ki, gedin bundan evdə düzəldin. İstifadə edin də özünüz üçün. Bunu etmək lazımdır yəni. Yəni faydası var ki, zərəri yox. İki məsələni amma deməliyəm. Yəni vaxtımız az olsa da deməliyəm. Birincisi 190 manata münasibətdə demək istəyirəm ki, axırıncı deyilənlərin hamısını çox narahatçılıqla qəbul edirəm. Yəni bu belə olmamalıdır. 190 manatda ayrı seçkilik olmamalıdır. Ailədə birinə 190 manat verib ikinciyə vermirsənsə, ailə yol, həyat yoldaşıdırsa, axı biz vaxtında təklif elədik. Dedik ki, qida minimumunu verin. Qida minimumu da təxminən 100-125 manata qədərdir. Bunu verin adam başına, 30-durun evdə, bir ay ərzində 30-durun cəmatı evdə. Bunun nə qədər xərc çıxacaqsa da, bunun gözəl effekti olacaq. Birinci məsələ budur. İkinci, insanlarımızla işləyirsiniz, yaxşı edirsiniz. Axı, hər gün vətəndaşımızı narahat edilən qərarlar qəbul olunur axı. Və bilirsiniz, çox maraqlı bir şeydir də. Məsələn, bilirsiniz, o banklarla bağlı baş verən problemlər. Vaxtımız azlığından onu istə, sualım qaldı. Yox, onu demək lazımdır. İndi vaxtı başa düşür. Yəni, əhaliyə 500 dollar limit yaxşı, qoymaq. Yaxşı, bilirəm. Birincisi, ondan qaydaq ki, bilirsiniz ki, Mərkəzi Bank tövsiyə etdi ki, kreditlərlə bağlı bir prolongasiya olunsun, restrukturizasiya işlərinə baxılsın, vətəndaşlara möhlət verilsin, güya da tövsiyə edirlər. Onu icra edən varmı? Yoxdur onu icra edən. Bu tövsiyəni icra edən yoxdur. Hamı zəng vurub vətəndaşı incidir, deyir, pul gətir. Gətirməsən, kompüteri söndürməmişəm, sizə faiz yazıram. Bu birinci məsələdir. İndi də deyirlər ki, 500 dollardan artıq kimsi gəlib nəsə pul dəyişsə, qərar var, bəs bu qərarı əsasən gərək özünün şəxsiyyət vəsqəsini verə, gərək orada adını qeyd edə və s. İndi burada məsələyə iki cür yanaşma var. Mən birinci hesab edirəm ki, banklar haqqında qanuna görə bir də bank fəaliyyətinin tənzimlənməsi ilə bağlı Mərkəzi Bankın əmrləri var, təlimatları var və s. 500 manatdan yuxarı olan məbləğlərlə bağlı kiminsə sənədinin və yaxud da məlumatlarının alınması barədə Mərkəzi Bankın qərarı yoxdur. Qanunsuzdur bu. Yoxdur, belə bir qərar yoxdur. Deyirəm, yəni onu da vətəndaşdan tələb eləmək artıq qanunsuzdur. Bilirsiniz nə dedi? O tövsiyə xarakterli bir məktub verib ki, Mərkəzi Bank. Məsləhət görürük, istəsəniz cəmaatdan şəxsiyyət vəsqəsini alın, blank verin, doldursunlar. Bu da gerçsiz bir şey. Bu imperativ xarakterli, məcburi icra edilməli olan bir sənəd deyil. Ona görə də o məsələdə olduğu kimi qalacaq öz yerində və bu yenə də hamı alacaq, satacaq. Digər məsələ var. Siz 10 ildir, 12 ildir bir normal bir mütəxəssis tapa bilmirsiniz ki, Milli Məclisdə qəbul edilmiş və Prezident tərəfindən icra mexanizminin hazırlanması ilə bağlı verilmiş göstərişi icra etmirsiniz. Bilirsiniz nədir? Deklarasiya haqqında qanunun blankların hazırlanması. Məsələn, dövlət qulluğuna gələn o məmurlar, oliqarxlar deklarasiya verməlidir axı. Bu pul hardandır? Hardandır bu pul? Sən 15 ildir bir mütəxəssis tapıb, bir dənə bu bir vərəqli bir sənədi yazıb, prezidentin qərarını icra edə bilmirsən.
İki dəqiqənin içərisində Mərkəzi Bankın tövsiyə məktubunu qərar simasında elan edirsən, tövsiyədir, yəni, qanunsuz tövsiyədir. Sən onu, o dəqiqədə onu reklam edirsən ki, hə, indi bundan sonra kim 500 dollardan artıq olsa, Azərbaycan əhalisinin 60%-nin dəqiq bilirəm ki, 500 yox, heç 100 dollar da yoxdur. Yəni, bilirsiniz nədir? Bu, insanların psixikası ilə oynamaqdır. Və yenə də deyirəm, Azərbaycanda bu pandemiya dövründə kim ki fürsətçilik edir, onun hamısı bu xalqın yaddaşındadır. Ya biz çiyin-çiyinə dayanıb bu problemdən qutarmalıyıq, ya da biz doğrudan da kimlərinsə oyununa gedəcəyik və nəticədə ağır, bizə ağır fəlakətlər baş verəcək. Bu məsələlər bugün mənim üçün çox önəmlidir. İnşallah dediyimiz kimi, yəni bir oyuna gəlmərik, əsas olaraq əhalinin sağlamlığı üstünə götürər. Yəni, məsələ siz belə deyək, bir saniyəsində deyim. Bilir ki, terrorçuluğu maliyyələşdirmə bütün dünyada var da. Yəni, və yoxlamalar olur və s. İndi 300-500 dollar biri gətirir pul dəyişməyə, tez bunu yoxlamalıdırlar güya ki, bu terrorçuluğu maliyyələşdirir ya yox. Amma kimsə qoluna 2 milyonluq sadə alır. Heç onun hesabı sorulmur ki, hardan... Ya da kimsə gedir 500 minli özünə maşın alır. Ya biri gedir, belə deyək, göyə hüquq müdafiəsi sahəsində siyasəti həyata keçirir. Gedir 600 minə Novastroykada ev alır ayda bir dəfə. Biri cəmi cümlətanı 1500, 2000 manat, 3000 manat deputat maaşı alır, amma bir də görürsən 3 aydan bir ya hər seçkidən sonra 1 milyonluq obyekt alır. Bunların heç birinin izahat verməyə ehtiyacı yox imiş. Bu pul hardandır? Amma 500 dollar... Amma bir yetim oğlu yetim bir... 100 dollar aparıb 500 dollar pul xırdalayacaq. Bu gələk otura bir iki dənə blank doldurar ki, mən bu pulu hardan almışam, kimdən almışam. Bank deyə bilər ki, sən qardaş əmanət qoyursan mənim bankıma, bu pul hardandır, deyə bilər. Yəni, onun yaranma bir yer. Amma sən Azərbaycandan pul çıxarırsansa, 10 mindən yuxarı əlbəttə ki, sən bunun hesabatını verməlisən ki, bu pul səndə hardandır. Amma mübadilə mərkəzinə gətirir. Amma indiki halda yenə deyirəm, bu tövsiyədir. Niyə görə? Axı, Mərkəzi Bank bunu qərar formasında versə, biz hüquqşünaslar sabah, həmin o 2 milyonluq saatlar, 1 milyonluq evlər məsələsini ortaya çıxardacaq, qaldıracaq bunu. Mən yenə də buradan sizin vasitənizdən təklif edirəm ki, Azərbaycanda ictimai nüfuzu olan, böyük bir sosial əhatəsi olan və hörməti olan ziyalılarımızı, o cümlədən də vətəndaş cəmiyyəti, o çox cüzi qalmış bir vətəndaş cəmiyyətinin gözəl nümayəndələrini qərargahın işinə buraxmaq lazımdır. O monitorinqdə onların iştirakını təmin etmək lazımdır. Ondan sonra onları bütün televiziya kanallarında danışdırmaq lazımdır. Çox təcili etmək lazımdır bunu ki, vətəndaşımız bunu başa düşsün. Həm də inanacaq yəni vətəndaş, ki, yəni vətəndaş artıq başlayıb inanmağa, çünki artıq xəstələrimiz çoxalıb, amma şükür Allaha hələ ölənlərimiz azdır. Amma nəticə etibarilə bunu həkimlərin zəhmətinə yazıram, Səhiyyə Nazirliyinin zəhmətinə yazmıram. Nə də oradan çıxış eləyən pafoslu danışanların hesabına? Yazma, ancaq həkimlərin vuruşuna yazıram. Gecə gündür, çünki mənim çox sevdiyim və çox hörmət etdiyim bir həkim ailəsi bu dəqiqə canı ilə boğuşur. Amma onlar iki ay yarımdır vətəndaşımıza hər gələnə izahla və s. nəhayətdə özləri xəstələniblər. Allah onların şəfasını versin. Tezliklə də sağalsınlar, ayağa qalxsınlar. Yəni, bir ailədə 3 həkim və 3-ü də böyük narahatçılıq keçirdiblər. Demək istəyirəm ki, bütün bunların hamısı yenə də, bax o, dövlət və vətəndaş arasındakı uçurumu genişləndirmək istəyənlər, fürsətçilik edənlərin bütün o planlarını pozmaq lazımdır. Yəni, fürsətçilik demişkən, Nicat Bey, söhbətimiz maraqlıdır. Artıq yenə yekunlaşdırmaq məcburiyyətindəyik. Bildiyimiz qədər yaxın günlərdə səhiyyəçilərinin, yəni peşə bayramı qeyd olundu və orada da tərtif olunanlar oldu. Əfsuslar olsun ki, həmin tərtif olunanlar arasında həmin bu koronavirusla mübarizədə həyatını itirmiş həkimlərin adı yer almadı o siyahına. Bax, bu da elə dediyiniz kimi həmin bu fürsətçilikdir. Bir növü əhalinin
psixoloji vəziyyətin daha da gərginləşdirməsidir. Həmin o fədakar həkimlərin gördüyü işi biraz küçümsəməkdir. Yəni bunlar da bir növ o uçurumu dərinləşdirir. Yəni bu faktorlar da var. Bizə o məsələlərlə bağlı çox müraciətlər var. Şəxsən mənə də o məsələlərlə bağlı sual verənlər olur. Bir gün tez, bir gün gec, hər kəs gəlib öz yerində oturacaq, haqq öz yerində tapacaq, hökmən o sayədə. Həkimin haqqını heç kim yiyə bilməz. Həm də onların o əmək haqlarına əlavələrin verilməsi bilirsiniz də, dövlət başçısının müvafiq sərəncamı oldu bundan bağlı. Amma icrası hələ də çox təəssüf edirəm ki, tam təmin edilməyib. Niyə təmin olunmur ki? Bir, pul ayrılıb. İki, pul yığılıb. Siz maraqlı belə bir məsələ var. Biri deyir ki, məsələn, mən fonda pul keçirmişəm, ona görə də mən işçilərimi incidə bilərəm. Sözündən belə çıxır da. İncidə bilməzsən. Mən ümid edirəm ki, Azərbaycanda hüquqşünaslar da başlayacaq bu məsələləri danışmağa. Yəni, hüquqşünaslar danışmırlar. Çox təəssüf edirəm. Bu məsələdə hüquqşünasların mövqeyi çox önəmlidir. Bu məsələdə, yəni danışırıq, çox azıq da biz yəni. Bu məsələdə həqiqətən də xalqın etimad etdiyi adamların rolu çox önəmlidir. Yəni, birlik olub, sonunda bu məsələyə ciddi bir şəkildə reaksiya verilməlidir. Verilməlidir də. Bir gün, bax, indi mən Dağıstanla bağlı bilirsiniz də, başlayıblar yavaş-yavaş keçirtməyə. Qardaş, bunu keçirdə bilərdin də sən də. Bunu etmək olarmış da, yəni. Yəni, o həddə çatdırılmadan etmək olarmış. Olarmış da bunu etmək. Niyə etmirdiniz ki? Bilirsiniz, yenə deyirəm, yenə elə hər dəfə deyirəm və yenə sözü fikrimdə qalıram. Bəzi sabotajçılar hələ də bu hakimiyyətdə təmsil olunurlar. Bir neçəsini yığışdırıblar oradan. Amma onların bütün kötükləri sarmaşıq kimi yapışıb qalıblar və yenə də boğurlar hər şeyi. Yenə də vətəndaş dövlət arasında böyük nifaq yaradırlar. Pandemiyadan çıxaq yenə işlərimizi görək də. Sizə də təşəkkür edirəm. Sağlıq olsun. Əsas o da dediyiniz kimi hər işin başı sağlıqdır. Ümid edirik ki, bu bəladan da sağ-salamat qurtulacaq. Əziz kanalın izləyiciləri, müzakirə saatin izləyiciləri, növbəti görüşümüzün sonuna gəldik. Sizə təşəkkür edirik bizi izlədiyiniz üçün və qonağımız Milli Hüquq Evinin direktoru Hüquqşünas Necat müəllimə də təşəkkür edirik ki, maraqlı söhbəti üçün. Gələn görüşlərə qədər sağlıqla qalın, salamat qalın, özünüzdən müğayət olun. Sağ olun.